hər kəsə salam. Kanalıma xoş gəlmisiniz. Bu gün sizlərə qabarlı dabanlar haqqında danışmaq istəyirəm və ona görə maska hazırlayacam. Sizə möcüzəvi effektdə malik resept təqdim etmək istərdim. Bəzən dabanlarımız və barmaqlarımız və ayaq barmaqlarımızın böyük hissələri qabar şəklində olur, çat çat olur və bu xoşa gəlməz görüntü göstərir və utanırıq, yəni art sezonudur. Sabo gənmirik və tanıdığımızdan istəyirik ki, dabanlarımızı gizlədək və xoşa gəlmiz bir görüntü olur. Bunun üçün xanımlar, bizə lazımdır 10 tabletka aspirin və spirt. İlk öncə 10 tabletka aspirinimi əzəsiyam. tabletkin hamısını Çox ucuz başa gələn reseptdir. Evdə edərək özünüz də bəyənəsiniz. Və xanımlar, budur, hamısını çıxartdım və Bunları əzməyə başlayıram. Və budur xanımlar, mən aspirinləri yaxşıca əzdim və spirtin içinə dökürəm. içəridəki. Bir krem südü də töksən. Budur xanımlar, mən spirtin içinə tökdüm hamısına aspirin. Əgər sizdə də çətin olsa, məndəki kimi kağızın süzgərlərinə tökmək kağız sayəsində içinə əhmalca endərin və İçinə hamısını endirdim. Hər halda içinə belə bulanlıq şəkildə görürsüz və ağzını bağlayıram. Hardasa 1-2 gün qıraqda saxlayın və beləcənə qarışdırın. 1-2 gün qıraqda saxladıqdan sonra hər dəfə istifadə edən əvvəl qarışdırın. Gecə yatmamışdan əvvəl bu qarışımı pambığa baxın xanımlar. Pambığa batırın. Mən bunu təzə hazırladığım gün istifadə etmirəm. Mən də bir iki gündən sonra istifadə edəcəm, saxlayacam. Pambığa batırın və dabanıza qoyun. Son stretchlə sarın. Əgər stretchlə əlinizin altında yoxdursa, belə pingvin salafanla ayağınıza geyinin və üstündən də çorab geyin ki, salofan ayağınızdan çıxmasın axşam yatarkən. Və ə, səhər isə ilıq su ilə ayağınızı yuyun. Yuduqdan sonra da xanımlar gliserin çəkməyi unutmayın. Və gliserin çəkdikdən sonra özünüz görəcəksiniz ki, ayağınızda bu prosedur 3 dəfədən sonra nəticəni özünüz bəyənəcəksiniz uşak dabanı kimi yumuşaq dabanlara sahib olacaqsınız xanımlar. Videomu bəyəndisə kanalıma abunə olmağı və rəy yazmağı unutmayın. Hazırlayın özünüz də nəticəsini görəsiz. Görün xanım da dibinə çökübdür. Baxın. Aspirinin dibindədir bunu. Bir 2 gün qıraqda saxladıqca hər dəfə götürün bir azcığı belə qarışdırın ki, o dibində O hal olsun. Bir gündən sonra hər əl, axşam yatmazdan əvvəl dabanlarınızı çəkin və səhəri ilıq su ilə yaxalayın. Ardınca da qrişirini çəkməyi unutmayın. Sağ olun. Gələn görüşlərə dəy. Təşəkkür edirəm. Sağ olun xanımlar.